17 iyun tibb işçilərinin peşə bayramı günü ilə əlaqədar Müdafiə Nazirliyinin təşkilatçılığı ilə işğaldan azad edilən rayonlarda yeni istifadəyə verilən hərbi hospitallara media nümayəndələri səfər edib. Əməkdaşlarımızdan Rahim Əkrəmoğlu Xocavənd rayonunda, Xəyalə Mürsəl isə Kəlbəcər rayonundakı hərbi hospitalda yaradılan şəraiti çəkiblər və hospitalda xidmət edən həkimlərlə eləcə də müalicə alan əskərlərlə həmsöhbət olublar. Reportajı izləyək. Ordu quruculuğu, silahlı qüvvələrimizin sosial məişət şəraitinin yaxşılaşdırılması ilə yanaşı, sağlamlıqlarının qorunması istiqamətində mühüm işlər görülür. İşğaldan azad olunmuş Xocavənd və Kəlbəcər rayonlarında yeni yaradılan hərbi hospitallarda müasir standartlara cavab verən infrastruktur qurulub. İşğaldan azad olunmuş Xocavənd rayonu ərazisində olan bu hərbi hospital bölgə üzrə ən böyük hərbi hospitaldır. Digər bölgələrin bölmələrinin hərbi qulluqçularının da məhz bu hərbi hospitalda müayinə və müalicə olunması üçün hər cür şərait var. Ümumilikdə 4 hektar ərazini əhatə edən bu hərbi hospital 3 mərtəbədən və 250 çarpaylıq yerdən ibarətdir. Hərbi hospital hərbi qulluqçuların müayinə və müalicəsi üçün iş başındadır. Tibb işçilərinin peşə günündə də hospitalın personalı öz şərəfli missiyalarını layiqincə yerinə yetirir. Müasir texnologiya cavabən tibb avadanlıqlar imkan verir ki, hərbi qulluqçularımızın istənilən xəstəliyi, istənilən travma ilə bağlı müayinəsi qısa müddətdə diagnozu düzgün qoyulsun və müalicəsi düzgün istiqamətdə aparılsın. Bu da imkan verir ki, xəstələrin müalicə müddəti qısalır və öz döyüş sıralarına qayıtması sürətlənir. Hadisələr baş verəndə ya hərbi hissələrin təxliyə qrupası tərəfindən, ehtiyac olursa biz hospitaldan təxliyə qruplarını çıxarırıq və onların hospitala gətirməsi və burada ixtisaslaşdırılmış tibbi yardım göstərməsini təşkil edir. Güllə yaralanmaları, mina partlayış travmaları, avtoqəzalar, baş, döş qəfəsi, qarın boşluğu, çanaq, yəni hamısı təxliyə olunur və burada ixtisaslaşdırılmış yardım göstərilir. 3 mərtəbəli müalicə korpusunun 1-ci mərtəbəsində qəbul laboratoriya radiologiya bölməsi, müayinə kabinetləri, 2-ci, 3-cü mərtəbəsində isə müalicə bölmələri fəaliyyət göstərir. Xəstənin hansı şikayətləri var, hazırda necə gedir? Xəstənin şikayətləri bizə qəbul olarkən həkim müayinə eləyib. Müayinə nəticəsində bunda bel ağrıları var. Bel ağrılarının səbəbi idmandan yaranıb, dediyinə görə xəstəmizin. İndi mən hal-hazırda bunun kali yodla elektrofariz verirəm. Bugün 3-cü günüdür da bu müalicənin. Yəqin ki, 10 gün bu davam eləyəcək də müalicəsi. Xəstəliyin necə gedir, sağalırsan? Gəldiyim günə nisbətən daha yaxşıdır. Yəni, gəldiyim gün ağrılarım daha çox idi. Yəni, indi 3-cü gündür nisbətən daha yaxşıdır. Prezident İlham Əliyevin may ayında açılışını etdiyi digər hərbi hospital Kəlbəcərdədir. Bir mərtəbəli hərbi tibb müəssisəsində qurulan şərait istənilən tibb əməliyyatını burada icra etməyə imkan verir. Deyərəm ki, Respublikada yeganə hospital ki, bir komanda ilə hospital nə qədər palatası mövcuddursa, reanimasiya və cərrahiyə keçmək imkanı var. Bütün palatalarda oksigen panelləri var və mərkəzləşmiş bizdə oksigen stansiyası var. Havadan özü oksigeni istehsal edərək bütün palatalara verir. Bu da bizə imkan verir ki, həmin palataları biz ehtiyac olarsa reanimasiya və yaxud da əməliyyatxana kimi istifadə edək. Mülki xəstələr də buradan deyək ki, gənclərə, Göygölə çatılmaq çətinlik yaratdığından biz onlara da burada ilkin olaraq ixtisaslı cərrahi yardım və həkim yardımı göstəririk. Əməliyyat bitdikdən sonra, ekstubasiya olduqdan sonra xəstələr bura yerləşdirilir və bura aləti otağı sayılır və buradakı bütün aparatların hamısı müasir tələblərə cavab verən aparatlardır. Biz bura iki dəfə gələndə bura şəraitsiz idi, həqiqətən çox ağır şəraitdə xidmət etmişik, lakin buna baxmayaraq Cənab Ali Baş Komandanın rəhbərliyi altında işğaldan azad olan torpaqlarımız həmçinin Kəlbəcər günü-gündən abadlaşdırıldı və biz bugün burada çox yaxşı şəraitdə xidmət edirik, heç bir çətinliyimiz yoxdur. Təcili tibbi yardım avtomobil parkı, dağlıq ərazi, çətin relyef nəzərə alınaraq əsasən yolsuzluq avtomobilləri ilə təchiz edilib. Ümumiyyətlə, hospitalda süni
intellektə əsaslanan rəqəmsal tipli ən son avadanlıqlar quraşdırılıb. Bu avadanlıqlar Almanya, Fransa və Amerika istehsalıdır. Qeyd edək ki, şəxsi heyətin məişət şəraiti ilə yanaşı, sağlamlıqlarının qorunması və tibb xidmətinin daha səmərəli təşkil olunması ilə bağlı tapşırıqların icrası davam edir. Gələcəkdə doğma yurtlarına qayıdan hərbi qulluqçuların ailələri də burada əsaslı tibbi xidmətlərdən yararlana biləcəklər.